Salam, hoş gördük sizi, hörmətli izləyicilər. Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli tamaşaçılar. Zəmanə uşağı verişində hoş gördük. Salam, Məryəm xanım. Əleyküm salam, bu necəsiz? nedir belə giyinmişsən, yenə də istiləmişsən, şərf Nədir oradan, pis geyinmişəm? Son papaq dəfə giymişəm. buradan, yaz diye yazdı. Elə yaz olduğu üçün belə giymişəm de Məryəm xanım. Havaları görmürsünüz. Bir gün soyuq olur, bir gün isti. Bir gün isti olur, ha. bir gün soyuq. Mən də tərləyirəm, xəstələnirəm. Anam deyir, əgər xəstələnsən, mən sənə baxmayacağım da. Hədə ya, neynəsinlər, neynəsinlər. Gündə uşaq xəstələnər, özünüzü qorumalısınız da. Qoruyuruq da. Sözə qulaq asmaq lazım. Da belə yoxdur, yazda isti, əlbəttə xəstələnəcəksən. Neysə, digərim, keçən həftə neynəmsən, nə iş gördün bu həftəni? Keçən həftə. Keçen hafta çok güzel geçti benim. Ha, öyle bildim de sol böbreğim düştü. Yok, çok güzel geçti. Ben evde darıxırdım. Ve fikirleştim ki, niye bilirim ki hayatım... Sen fantaziyan genişledin. Günlerim, saatlerim maraqlı olsun. Neynedin? Sizce neynedim? Neynedin? Neyini yersen sen ya kiminsə sözünə qulaq asarsan ya dava salarsan ya cığallıq eləyərsən. Yok. Neynedin? Futbol oynadım. Aha. Yok, oynamadım. Aa, oynamadın. Yok. Mən anladım. Voleybol oynadım. Oynadın da. He? Oynamadım. Oynamadın. Gizlen paç oynadım. Oynamadın. Oynamadım. Ne demez? Mən bu bir haftanı güzel istirahat elədim. Neden istirahat? Ha, buyur, de görək ne elədin, ürəyim çəkildi. Mən qiraətlə məşğul oldum. Şiir yazdım. Ne yaxşı. Hikayeler yazdım. Bak bu poemalar yazdım, romanlar yazdım, gazeller yazdı ya özde. Yazdım. Yani okuyurdum, yazırdım defere. sen ne sen bak. Ha, şeirler okuyurdun ha. Şeirler okuyurdum. Onda zahmet olmasa benim için bir tane nümune de görüm hansı ne nümune ne vardı ondan bir tane ne yapmışsın? Yoktu görüm ne okumuşsan kime müracaat etmişsin ha. Yaxşı deyərəm. Mən bilirsiniz ki, çox savadlı insanam, Məryəm xanım. Ona görə də fikirləşdim ki, bu il Nizami ilidir. Və məhz Nizaminin qəzəllərini oxumaq istəyirəm. Bir nəz bəlləmişəm. Ayala, hə, buyur, buyur əzizim, buyur maraqlıdır görüm, nə deyəcəksən? Əzbələməyəm, nəz bəlləmişəm onu deyim. Hə, də, yəni ki, bir nümunə çəkdi oxuduqlarını. Qulağım çıxır, qulağım çıxır. Oradan çıxır. Ya buradan kulağımdan çıxdı. Soğuk olar birden kulağım. Ama soğuk olar. Anam deyib ki, Məryəm xanım sənə nəzarət eləsin. Eləyirəm də. Məryəm xanım da əldən düşüb sənin o uşaq kimi. Hə, buyur. Ay gül üzlü nigarım, kimə mehman olacaqsan? Bir söylə kimin şəninə şayan olacaqsan? Şahlıq çətiri var başın üstündə bu axşam. Ember çətirinlə kimə sultan olacaqsan? Görüm, ay şəkər demərəm mən sənə ondan da şirinsən. Dilber necə bir dəftələrə can olacaqsan. Zülmət gecə sən nur uçuran. Ya bəd gözə gəlmə. Ey o bir həyat. Sən kimə canan olacaqsan? Tanımırsan sən. Ne diye benim ham? Güzel diyorum. Ben öyle utanmırsan sen. Niye utanırım ki? O kadar emosyonal değilsin. Gülmeyim de tutur bilmem. Hiç senin bilmem gülüm. Her kadar. Bele siz de. Siz hem işe gazele gülürsünüz. Yok. Çaşbaş kaldım. Sen işin gücün yoktu. Bu ne şehirdi? Bu ne gazeldi? Bu ne bir yavruçılıqdı? Onda öz yazdıklarından değil. Bir dakika deyin. Sen yaşı uygundu bu. Bu senin yaşı uygundu. Sen neyinirsen. Cemaat bakır bize. Bu tamaşaçıların içinde uşaqlar da var. Bu ne bir yavruçılıqdı? Bu balacalar da bilsinler ki bu Nizami ilidir. Nizami ilidir. Aydın da ama yaşı uygun bir şey seçip söylemelisin de. Mesela meyvelerin söhbəti var. Elə ondan danış da. Xeyir ve şerden danış da. Bu nedir belə? Vay bir yavru olduq. Neyse, başka ne var repertuarımızda? Öz yazdığımı deyim, öz yazdığımı. Öz yazdığın ne? Özünü de yazdıram da. Buyur. Ey velvele, sen niye Məryəm xanıma mühtaç olacaksan? Ah niye onun başında oturup sohbetlere kulak asacaksan? Ondansa sen dur git, uşaqlarla futbol oyna. Git, ne vəzin var, ne qafiyə var, ağzıma gələni danışsa. Niyə ki? Normal bir şehirdi mənə göründün o bir həftə ərzində dedin. Birini də öyrənmişəm də.
Birini öğrenmiş olayım. Neden bir şirip dadlı kalkanak? Dört bir tarafı çırtıldayan yağ. Elə bilinənəm naelac kalıp. Güneşi alıp tavaya salıp. Ortası sarı, kenarları ak. Yesem kollarım güçlü olacak. Ay ya, ne şirin şiirdi. Ama mənim bu tanıştı. Neyse, sonra onun söhbətini eləyərik. Çok geçen şiirdi. Kulağıma soyuqdu. Yenə də kulağıma deyir soyuqdu. Ay, başıma dönüm. Kulağı yekədi. Mən neyim sənə üçün? Elə bilirsiniz, bilmirəm. Bir dənə də bilirəm. Dilində seyir elə də zəhmət olmasa. Çox xoşum gəldi. Amma mən çox belə yadıma düşürə bu belə xatirimdədir bu... Deməyəcəm. Hə, mənim yox, mən təxmin eləyirəm. Sən ikinci şeydə görüm. Məryəm xanım, heç bilirsiniz? Bir qarnı var, iki qolu. Gəh boş olur, gəh da dolu. Səxavətdə yox ona tay. Gec yetişsəm, saxlayar bay. Bu qoçağın adı Qazan, gəh soyuyan, gəh də qızan. Bravo, əla. Bu sənin yaşıva uyğun şeirlər, mənası da gözəldir, öyrədicidir. Bax, əhsən olsun. Amma sən bilirsən bu kimin şeiridir? Niyə bilmirəm ki? Bundan əvvəlki şeirdə əslində mən bilirdim. Kimindir? Bilmirdin sən, yalan. Mən bilirəm, bax siz deyin kimindir. Mən bilirəm. Kimindir? Sən bilirsən. Bilirəm, amma deməyəcəm. Kimindir? Yo, di. Yo, siz deyin, mən deyim ki, dinləyim lazımdır, demirəm. Mən əzbərləmişəm, əlbəttə bilirəm kimin şeiridir. Yo, sən elə ondan bundan eşitmişsən, yəqin əzbərləyib eləməmsən sən. Ondan da eşitməmişəm, bundan da eşitməmişəm, özüm öyrənmişəm. Bilmirsən də müəllifi, hə? Bilirəm. Bilsəydin, deyərdin. Bilirəm. Mən bilirəm amma. Mən də bilirəm. Müəllifi çox istedadlı, çox gözəl, uşaqların, belə deyək də, uşaqların sevdiyi bir yazıcı xanım. Sevinç xanım! Deyəm ona, bax, bilir. Bax, bilir, papaq. Baba, başıma işini, papağımı qoymuş. Bəli, bu gözəl şeirlərin müəllifi Sevinç Nuru qızıdır. Bəli, hörmətli izləyicilərimiz, bugünkü qonağımız... Yazıcı, özü də uşaq yazıcısı Sevinç Nuru qızıdır. Mənim xanım, baxın, gəlir. Hə, gəlir. Bax, xayiş edirəm, səndən çox xayiş edirəm, özü yaxşı apar. Yaxşı. Adam. Salam, xoş gördük. Salam. Sevinç xanım. Salam, bu mənim qızı Sevinç. Hələ, mən sən necə həsrətində evləyəm. Doğudan. Necəsin Sevinç xanım? Qoxdan səmir eləyəm. Hoş geldiniz bizim yerimizde. Çok sağ ol. Mən sənə hediye getirmişim. Aa, ne güzel. Gör, necə kitaplar getirmişim sənə. Adı nedir? Adı Ciya ile iki gün. Balaca siçan balasından danışılır. Burada İpəkcənin maceraları. Kirpi balası haqqındadır. Bu da mən demək olar ki, belə ən ilk yazdığım əsərdə Ahuruz Nübək. Vəlvələyə qismət oldu. Çok sağ olun. Aparatım kardeşim üçün. Apar. Niyə özün oxumursan? Özüm də oxuyacam, qardaşıma da verəcəm, qoxusun da. Hə, ikinizdə. Hələlik bura qoyaq, vəl-vələ, hə. Bilirsiniz, mən də şeylər yazıram, ya artıq. Yaxşı, ay, nə yaxşı. Mən də səkdə bu hədiyə edirəm. Onda həmkarıq ki. Ay, çox sağ ol. Hə, kəmərlərimizi taxaq. Taxaq, mən kəmərsiz oturmuram maşınasın. Yolcu yolda gələk. Hə, iki olmur kəmərlərinizi bağlayın. Çünki müəllim xanım avtomobili yaxşı idarə eləmir. Tez əyləci basanda başınız ora deyir. Ay, mən də susuram. Qorxdum. Mən də susuram. Ay, Sevinç. Baxırsan bizim həngamələrimizə. Baxıram. Hər həftə. Baxıram, mənə tanış səhnələrdir. Mənim evimdə də iki dənə elə vəlvələ var. Atlar nə vəlvələdir? Atlar vəlvələ deyil. Atların İradə və Şahindir. İrka. Amma ki, vəlvələdən də vəlvələ onların yanında toya getirmək. Durda. Gördünüz nə bəyənmədiniz? Gördüm. Onlar bu efirdəkini görürlər də. Efirdən kənardakini görmürlər axı. Biz yola düşək. Mənə maraqlıdır ki, necə oldu ki, Sevinç xanım yazıcı və uşaq yazıcısı oldu? Necə başladı bu?
Necə başladı? Mən məktəbdə oxuyanda xırda şeirlər yazırdım. Amma heç düşünmürdüm ki, nə vaxtsa yazıcı şair mənə elə bir belə əfsanəvi insan kimi gəlirdi ki, heç düşünməzdim ki, mənə elə gəlirdi ki, mən sadəcə şeir yazıram. Necə baxır? Amma günlərin bir günü biz bağa gedirdik. Çox yerdə bu söhbət eləmişəm. Maşınımızda bir qohum var idi. Bu başladı danışmağa ki, bəs kənddə nənə uşaqlara bir xoruz hədiyyə eləyib, ax xoruz olub bu, gətiriblər evə və uşaqlar bu xoruzla müxtəlif maceralar yaşayıblar. Mənə elə maraqlı gəldi ki, söhbət, evə gəldim. Neçə yaşındaydı? Uşaqlarım da var idi artıq. Evə gəldim, elə kimsə mənə dedi ki, götür qələmi və bu əhvalatı yaz. Və mən başladım, oturdum, inarsız necə qələmi qoydum kağıza, elə də qələmi götürdüm. Ondan sonra da o poemada bir söz belə redaktə olunmadı. Bədahətən nə gəldi və o yazdım, ax xoruzun hikayəti yarandı. Çox belə maraqlı, axıcı bir şey. İndi yəni özüm haqqımda belə gözəl sözlər deyən olmuyor. Biz artıq bayaq, ben sizin haqqınıza deyəm. O kitabı gətirdiniz də. O kitab var. Belə başlayır ki, dağların qucağında vardı yaşıl bir ova, yaşayırdı bu yerdə qoca nənə ilə baba. Onların çox nəvəsi, nəticəsi var idi və belə gedir, axıcı şəkildə gedir. Səncə, mənim maraqlıdır kitaba, yəni yazışı olmaq üçün ilk növbədə tutalım, uşaqlara maraq olmalıdır, uşaq yaşısı olmadan da. Eyni zamanda da tutalım, adamın fantaziyası fərqli olmalıdır. Amma eyni zamanda da yəqin ki, kitaba böyük maraq olmalıdır, düz deyək. Bax, onu deyim, kitaba elə bir... Bax, deyirsən uşaqlara, ya nə bilim nə... Bunlar bütün adi insanlar kimi məndə hal idi. Amma ki, kitaba olan maraq adi insanlardan bir qədər yuxarı qalxırdı. Mən illərlə kitabı... Ac insan gələr necə çörək yiyər, su içər, belə heç kəsi gözü görmür. Mən kitabı illərlə elə oxumuşam. Hətta yadıma gəlir ki, kənd kitabxanasında kitab qutarmışdı axı, artıq kitab yox idi. Mənim anam həyəcanlanırdı ki, mən kitab istəyəndə o haradan mənə kitab tapacaq. Gedirdik, kitabxanacı orada, burada, indi bir iki kitab tapırdı. Gələn kimi anam deyirdi, ver bura mənə. Hamısın bir gündə oxuyacaqsın, sonra yerə məndən kitab istəyəcəksin. Belə şeylər. Sevinç, elə bir hal həqiqətən, bax, bizim də uşaqlığımızda olub. Biz də qoymurdular çox kitab oxumaq ki, dərslər oxuyur. Həm də eyni zamanda kitabxanaya gedəndə keçilədə yaşayırdıq. O qədər istəyirdik, üçüncü, dördüncü, beşinci kitabı. Onlar da iki dənədən artıq, ya üç dənədən artıq kitab vermirdilər adama. Və onu biz orada gizdin-gizdin oxuyurduq ki, həmişə deyirlər, dərsi oxu ona görə. Hə, gecələri səhərəcən, şam işığında, işıqları söndürürlər ki, mən yatım. Şam işığında. Sonra günlərin bir günü kəndə belə bir maşın gəlirdi. Sarı qoşqusu var idi o maşının. Sonraki əsərlərimdən birində o maşın olacaq. Yəni, o əsəri mən hələ yazıram. Bu sarı qoşqulu maşında uşaqlar üçün maraqlı olan hər şey var idi. Xırda gəlinciklər, saç sancaqları, güzgülər. Yəni, qız uşaq üçün maraqlı nə ola bilər? Hər şey. Və bu maşın belə maşını idi ki, xırda xuruş verirdi, əvəzində maklatura alırdı kağız və papaltar alırdı. Yəqin aparı-parıza satırdı, ya neynirdi. Və mən bir gün bu maşının yanından keçirdim. Adətən məktəbin qarşısında dayanardı maşın. Maşının yanından keçəndə belə baxdım maşına, gördüm orada bir kitab var. Soruşdum, nə kitabı? Dedi, bu uşaq kitabıdır. Balaca və damda yaşayan Karlson. Yəni, demək istəyirəm, dünya ədəbiyyatının şedevrlərindən biri. Mən qaçdım evə. Nə var idi? Yığdım, doldurdum sumkaya. Mən 2-də, 3-də belə oxuyardım. Qaçdım, yığdığım paltarları verdim buna və o kitabı aldım, gətirdim. O kitab belə dəhşətli dərəcədə, bilirsiniz, mənim həyatımın kitabı oldu. 10 dəfə, 20 dəfə, 100 dəfə oxudum onu, varaqları əzildi, cırıldı və mən həmən o sarı qoşqulu maşından daha bir kitab aldım. Ata, ana, nənə, 8 uşaq meşədə, bu da dünya ədəbiyyatı şedevrlərindən biridir. Artıq anam həyəcanlanırdı ki, evdə nə var, yığıb apar verirsən ona. Kitaba görə, evdəki qəribədir. Bax, belə kitab.
kitap həvəsim mənim belə idi. Hə. Bəs mövzuları necə tapırsan Sevinç? Bax, uşaq üçün mövzu tapmaq lazımdır. Düzdür, mən özüm də hər zaman mahnıları fikirləşirəm ki, hansı bir mövzuya toxunum ki, uşağa maraqlı olsun, onu həvəslə oxusun. İnarsam mənim, mövzular elə bil mənə kimsə pıçıldayır, ya özündən gəlir. Məsələn, mənim uşaqlarımın bir kuklası var idi, Melissa idi, üstündə adı yazılmışdı kuklanın. Xaricdən gətirmişlər, o vaxt burada yeganə bir böyük mağaza var idi, xarici məhsullar var idi. Biz o mağazadan o kuklanı almışdıq və mən o vaxt bilməzdim ki, o kukla haqqında nə vaxtsa mənim ən sevimli əsərlərimdən biri yaranacaq. Mən eşitmişəm o kukla bizimlə masa başında otururdu. Kukla bizimlə yemək yeyirdi. Yəni bizim ailənin bir üzvüydü də. Mən elə bilirdim mənim üçüncü qızımdı yəni. Və biz həmən kukla ilə yaşayırdıq bir evin içində. Kukla bizə o qədər doğmalaşmışdı ki, sonra mənim əsərimin qəhrəmanına çevirdi. O əsər, bilirsiniz də, sərhədlərimizi açdı, getdi. Artıq Türkiyədə kitab halında çap olunubdu. Düz hələ Azərbaycanda olunmuyub. Və o Türkiyədə roman janrında birinci yeri tutdu. Melissa, hə, vəl-vələ. Mən o kitabın adını çox işitmişəm. Hə, rus dilinə, ingilis dilinə də tərcümə olunub, amma hələ çap olunmayıb. Düşünürəm, bu yaxınlarda öz uşaqlarımız kitabı oxuyacaqlar. Çox gözəl, çox gözəl. Bax, az qaldı. Uşaqlar, əksəriyyəti uşaqların eyni düşüncəyə malikdirlər də. Eyni cür düşünməyi sevirlər. Yəni, hər şey yanaşmaları. Əlbəttə, fərqlər də var, amma əksəriyyəti təbii ki. Bəs görürsən, uşaq yaşçıları necə? Onlar da düşünürlərmi? Yəni, bax, kitabı yazırsan, hər hansı bir mövzunu götürürsən. Görürsən, 2 yazıcı, 3 yazıcı bir yerdə həmin bax... Olur, Məryəm. Mən belə bir şeyə özümdə rast gəldim. Deməli, mən illər öncə Vəlvələyə bağışladığım kitab, Kirpiciyin, İpəkcənin maceraları. Mən Kirpi balası haqqında bir kitab yazdım. Deməli, 2005-ci ildə bu kitab işıq üzü gördü və doğrudan da uşaqlar çox sevirlər o kitabı belə və günlərin bir günü, harcısa bir 3 il bundan qabaq, mən bir nəşriyyatdan sifariş aldım Sergey Kozlovun Kirpi Dumanda əsərini tərcümə eləmək üçün. Mən bu əsəri götürdüm tərcümə eləyəndə. Bilsiniz necə, mən o qədər təəccübləndim ki, elə bil mənim kirpim idi orada. Bir kənardan baxan olsaydı, elə bilərdi ki, mən o kirpini bir yerdə oturmuşuq, eyni kirpini izləmişik və eyni şeyləri yazmışıq. Hərdən fikirləşirəm ki, doğrudan mı eyni kəslər pıçıldayır bu yazını insanlara? Maraqlıdır. Doğrudan mı eyni yerdən bu sifarişlər? Kirpi eyni xarakterdir. Eyni xarakterdir. Mənim də kirpim xəyalpərvərdir, otururdu o şanla buludlara baxır. Yəni, o kitabı sonra çıxarsaydım, özüm-özümlə şübhələnərdim. Amma o kitab 2005-ci ildə çıxır. Mənim də kirpim oturur, buludlara baxır, deyir ki, bulud yer köküyə oxşuyur, bulud kələmə oxşuyur, öz sevdiyi şeyləri almaya oxşuyur. Onun da kirpisi çox xəyalpərvərdir, bütün günü xəyal eləməyi xoşluyur, qəribə-qəribə sözlər danışmağı xoşluyur. Yəni, eyni kirpi. Ya kirpilər eyni cür düşünür, ya... Çox, mən özüm də tərcümləndim. Yazan yazıcılar. Olur belə şeylər. Çox müsabiqələrdə iştirak edib, bilirəm ki, qələbələrin də çox olub. Bunların arasında ən yadda qalanlar hansılardır? Bir sirri açım. Deməli, 2005-ci ilə qədər, 15-ci ilə qədər mən heç bir müsabiqəyə bir əsər vermirdim. Yalan nə deyim, ürəyimdə şübhə var idi ki, vicdanlı deyil, nə bilim, müsabiqələr belə bir qəribə... Mən başa düşürəm. Öpmək istəyirəm arada bir. 2015-ci ildə Azərbaycanda Çanaqqala savaşının 100 illiyi münasibəti ilə müsabiqə elan olundu və mən istədim ki, mən də bir dənə şiir yazımı verim bu müsabiqəyə. Mən şiir yazmaq istədim və müsabiqəni, belə səhifələrini başladım araşdırmağa, daha doğrusu bu Çanaqqala savaşının. Mən elə şeylər aşkarladım orada, bu şiir döndü oldu poema. Və o arada bizim səfərimiz var idi, biz getməli idik Taylanda. Təsəvvür edin, poemanın arxası Taylanda yazıldı.
bir böyük payıma və bu payıma gəldi, həmən müsabiqədə birinci yeri tutdu. Oh. 2015-ci ildə məni Çanaqqalaya səyahətə apardılar. Mən getdim Çanaqqalanı bir həftə ərzində gəzdim müxtəlif və mən orada qəlbimdən keçirdim. Onların bu zəfərinə o qədər belə daxildən qürurla baxdım, fərəhlə baxdım və bir acı həsədlə baxdım. Və mən düşündüm ki, kaş mənim də belə bir zəfərim olaydı. Mənim də Qarabağımda ədalət zəfər çalaydı və doğrudan da o oldu. Necə ürəkdən arzuladımsa, nə keçib ki üstündən? Üstündən 6 il keçib gəlmək. Sən bilirsən, Mərvənə Sevinç xanım Ağdamlıdır. O görünə gözəl bir... Ağladınız. Əlbəttə ki... Ağladım da sözdür. Biz o həmin hadisələri eyni zamanda yaşadıq, müşahidə eləyirdik, yaşayırdıq, sevinç. O böyük zəfər idi. Bax, bu zəfər üçün nə yazdın? Yazmışam. O sürpriz olacaq. Yazmışam, mənim bir kitabım çıxacaq, nəşriyyatların birində çapa hazırlanır. Məhz bizim bu gözəl zəfərimiz haqqında, bizim dünyasını dəyişmiş, bizim şəhid olmuş qəhrəmanlarımız haqqındadır bu kitab. Yəni, 44 günlük misli görünməmiş bir müharibəmiz haqqında, o qədər belə fəxrlə danışıram ki, o müharibə haqqında, o qədər belə mənim illərdir arzularımın, gözlədiklərimin. Gözləyirdi, artıq elə bir ömür qalacaq. Bizi sözlər acizliyə bu sevinci ifadə etməyə və çox sağ olsun bizim... Sevinç xanım sevincini ifa edin. Bu qələbəmizin memarı, çox sağ olsun qələbəmizi qazanan iqidlərimiz, ordumuz, prezidentimiz. Yəni, kimin əməyi varsa mən ona böyük bir qərblə təşəkkürümü bildirirəm. Çox sağ olsun Azərbaycan. Ordumuz, bəli, bizim xalqımız. Xalqımız da bir oldu. Necə birləşdik, necə biz birləşə bilirmişik. O keyfiyyəti görməmişik. Biz xoşbəxt insanlar ki, bu dönəmi gördük. Gördük, doğrudan da gördük. Bizim balalar da gördük, biz də gördük. Düzdür, biz o sarsıntıları da yaşadıq. Amma sonunda sevinci də gördük. Yəni, hər şeyin sonunda sevinci olanda o qiymətsiz. Sevinci, hər şeyin sonunda sevinci olanda. Hər vəl-vələ bağışdan, özümdən danışdan. Sevinç adı qoyulmadı, həmişə sevinəsiz deyə. Mən A-dan olanda xırda bir siyahı tutublar, bir neçə addan ibarət və evdə də söz atamın kiymiş. Atam hamısını üstə xət çəkib sevinci saxlayıb və mən olmuşam sevinci. Mənim əslində adın özü elə bir məhbumdur ki... Bəlkə insanın həyatını olur. Mən elə gəlir ki, hər bir insana adı düzgün seçib qoymalılar və... O insanda o ada uyğun yaşamalıdır. Nə bilim, çalışırıq da. Mən hər hansı bir, məsəl üçün də, hər hansı bir düz hərəkət eləməyəndə o deyək adım yadıma çıxır. Sən adın böyük məsuliyyət qoya bilər adamın boyununa. Nə ki, mənası Məryəm xanım? Müqəddəsdirdi, müqəddəs Məryəm. Sevinçəm, gəl bax, balaca bir müsələ deyəcəm. Görüm, tapa bilərsiniz bu kimin şeiridir. Görüm. Bak iki misra deyim. Ortası sarı, kenarları al. Deyirsən tapmadın. Kimindi? Mənim. Hansıda? Qayğanaq. Mən belə görəm ki, vəlvələn iştaha yaxşı olandı. Qayğanaq iştahlı şeyirdi. Yox, vəlvələ. Novruz bayramı oldu. Bilirsin, qəşriyyat demişdim. Bəlkə mən Novruz bayramı üçün vəlvələyə bir şiir danışım. Doğrudan? İstəyirsən vəlvələ. Sonra Novruz bayramı çoxdan keçdi. Nə olsun ki? Yaxşı da. Çox şeiri əzbər bilən, döyülən bildiklərimi. Danışın. Qoğal necə dadlısan, ləzzətinə heyranam. Nazını çəkə-çəkə bişirib səni anam. Gör neçə yuxayayıb, sonra bir-bir yağlayıb. Onları burub-burub dadlı boğça bağlayıb. İsti xaş-xaşlı qoğal, qızarmısan, bişmisən, güneşə bənzəyirsən, bəlkə göydən düşmüsən. Görməyəcə ləzzətdir. Sevinç, bax, mən bunu mütləq deməliyəm. Biz sənlə dəfələrlə efirlərdə çıxış eləmişik müqtəlif verişlərdə. Dəfələr. Və mən, bax, həqiqətən də səmimi deyirəm, çox səmimi deyirəm ki, sənin şeirlərində işıq var, sevinç var. Çox sağ ol, belə. Nur var. Eləcə də sənin mahnılarında. Adam, yox, mən hələ, mən bir yana. Şey deməyindir. Mən, həvvəl-vələ. Yox, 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 bir deyil. Sən bir yanlar bilirəm də, nə şehir düdündə. Nə demək, nizamirində. Sakit dur, sakit dur, yavrçılıq.
Nizami ilə bilir ya, amma uşağın uşaq şehri var da. Sən də gedib belə oturdu. Yo, indiki uşaqlar bilsin də. Hə, o bu şeirləri etinasız oxumaq olmur. Bu şeirləri hər sətirdən bir şirinliyi var. Çox çox sağ ol. Çox sağ ol ki, bax belə ürəyin var, belə gözəlliklər yarada bilirsən. Evvel belə deyən mənim suallarım qaldı. Nə qədər sual versin? Mən verim suallarım sonra. Mən elə hiss edirəm ki, vəlvələ başqa qonaqlara nisbətən məndən daha mehribandır. Bəlkə uşaq yazıçısıyam ona görə. Nə bilim vaxtında. Kim üzünə xoş baxırsa. Yox, qəlbinə yol tapmışam. Qoy mən sualımı verim, zəhmət. Bay, onu artıq unutdum ki, nə sual vermək istəyirəm. Onda yadınıza salarsınız, mən deyim. Yaxşı. Sevinç xanım, heç sizin əsərləriniz və yaxud da nə bilim, hansı yazınız, heç səhnələşdirilib? Maraqlı sual. Mənim Qarabağ haqqında bir əsərim var. Qisas əsərim. Hı-hı. O əsər 2006-cı ildə Ağdam Dövlət Dram Teatrında səhnələşdirib, böyük uğurla keçib və çox gözəl aktyor kollektivi hazırlayıb o əsəri. Ondan sonra görməmişəm, amma Salyan Kukla Teatrında mənim Gəlinciklər pyesim səhnələşdirilib. Və operaya yox, deyəsən. Yox, opera deyil. Hə, o libretto. Amma mən həm də libretto müəllifiyəm. İki operanın libretto. Oktay Rəcəbovla işləyirik biz. Uzun illərdir. Biz dərslik üzərində işləyirik. Artıq 14 ildir biz Oktay Rəcəbovla işləyirik. Və bu 14 ildə Oktay Rəcəbov mənim sözlərimə mahnılar yazıb və iki əsərimə libretto yazıb. Bunun biri xalq nağılı əsasında yazıb. Yazmışam o bir librettanı. Dıngır sazım. Sərçəciyin nağılı var ya, bax o. Ha, dıngır sazım, dıngır sazım. Bax o əsər. Hə, Məryəm xanım da olmuşdu orada. Bəstəkarlar İttifaqının səhnəsində qoyuldu. Çox böyük uğurla səsləndirildi. Və bir də Bahar Qız operası, Bahar Qız əfsanəsi operası. O da tam qoyulmayıb, çünki çox böyük operadır. Onun da bir hissəsi qoyulub İncə Sənət Gimnaziyasının şagirdlərinin ifasında. İnşallah vəlvələ ilə hardasa biz oturub sona can o əsəri seyirik. Siz danışırsınız, bax şeyət deyirsiniz, danışırsınız. Mən bu səs nəsə xatırladım. Elə bil ki, elə bir radioda eşitmişəm siz şeyi. Yaxşı. Elə bil yox. Yəqin ki, eşitmişsən. Mən çox bilmiş verilişini aparmışam. Mən də o verilişim. Mən də o verilişim qonaq olmuşam, bəli. Neçə dəfə olub Məryəm xanım Cambala qrupu ilə. Cambala da uşaqların çox sevimli qrupu idi. Necə belə böyük səsküy ilə keçirdi o verilişlər, indi də yadımdadır. Və çox bilmiş də sevilən verilişidir. Bəlbələ bilmir, Sevinç xanımla mənim bir neçə mahnım olub ki, sözlərini Sevinç xanım yazır. Adətən, Sevinç, sən də bilirsən də, mahnılarımın, uşaq mahnılarımın böyük əksəriyyətini, 95%-ı sözlərini özüm yazıram. Amma sənin şeirlərin o qədər mənə vali elədi ki, oradan günəş, sonra ilin dörd evladı var, bəli, ilin dörd evladı var, bak, bir neçə şeirin müəllifi olaraq. Bu oğlan belə oğlandır. Unutmuşdum. O, və mən... Bəs bu mənim kim sözlərini yazıb? Cambala, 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 cambala. Onun sözlərini mən yazmışam. Onun sözlərini mən yazmışam. O çox gözəl mahnıdır, çox gözəl. Sözlər də, mahnı da əladır. Uşaqlar üçün ən vacib şərtlərdən biri kitab oxumaqdır. Amma, mən heç vaxt onun tərəfdarı olmamışam ki, kitab oxuyur, kitab oxuyur, kitab oxuyur. Sən niyə kitab oxumasan, savadsan? O daxildən gəlməli. Mənə elə gəlir ki, biz böyüklər, yəni müəllimlər, valideynlər, yazıçılar, uşaqlara başqa bir yolla niyə kitabı sevməlisən, niyə kitabı oxumalısan, niyə kitabı oxumaq nə üçün vacibdir, bunu başqa bir yolla başa salmalılar. Əgər o sevgini başa salsalar ki, kitab nə üçün oxunmalıdır, o zaman uşaqları məcbur eləməyə ehtiyac qalmayacaq. Və biz onu, bax, onu deyirək, bax, necə eləməliyik ki, uşaq kitabı oxumağı sevsin? Mən həmişə deyirəm də, nə isə öyrətmək üçün, nə isə aşılamaq üçün uşağa biz nümunə göstərməliyik. Aha. Bax, istəyirsən vətəni çox sevsin, sən uşağın, sən vətəni sevməlisən. İstəyirsən mədəni olsun, sən mədəni olmalısın. Və istəyirsən kitab olsun, sən evdə kitab olsun. Nümunə olmalısın. Nümunə, sadəcə nümunə, başqa heç nə lazım deyil. Mənim babam həmişə oxuyur kitab.
onu diyorsun, görürsünüz Vəlvələ necə yaxşı qarşıladı kitabı. Yaxşı. Hə. Babam da oxuyur. Anam da oxuyur. Babam dedi, sən gündə bir kitab oxumalısan. Amma heç gəlib bir kitab. Heç bilmirdim, sən bu qədər şirin oğlansan ay Vəlvələ. Can sənə. Ay, hə. Bal qədər şirindir. Oh. Ay! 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 Yaxşı kəmərləri bağlamışıq. Gördün ne inedi? Gördün Vəlvələ motosiklet oradan bura keçdi. Vəlvələ gördün. Hə, mütləq nümunə göstərməlisən uşağa. Hərdən elə hərəkətlər edir ki, mən qorxmaq əvəzinə, hirslənmək əvəzinə başlayıram gülməyə. Mən özüm doğrudan qorxdum. Heç ağla gəlməyən yerdən keçirdim. O düz eləmədi siz. Yox, əksinə sürdü. Görmürsən, yolumu gedirəm. Bilmək istəyərdim, bilirəm sən çox təvəzzükar insansan. Amma yenə də uğurların haqqında məlumat almaq istəyərdim. Hansı müsabiqələrdə iştirak edəmsən, hansı mükafatlara layiq görülmüsən. Axır vaxtlar mən o təvazökarlıqdan kənara çıxım biraz. Ən çox mükafat alan yazıcı hesab olunuram. Çünki 2015-ci ildə... Görürəm. Hətta paylaşmıram artıq. Utanıram paylaşmağa. 2015-ci ildən üzü bu yana hansı müsabiqəyə əsər vermişəm, mən qalib olmuşam. Hətta... O necə, o dəvət gəlir sizə ki, gedib... Yox, dəvət gəlir. Müsabiqənin elanı çıxır. Hər dəfə deyirəm ki... Azərbaycanda olub. Azərbaycanda da olub. Məsələn, Türkiyədə, türk dilində Melisa qalib oldu. İmdat Afşarın tərcüməsində. İmdat Afşar çox gözəl tərcümə edib Melisanı. Və orada roman janrında birinci yerə çıxdı Türkiyədə. Bundan başqa, məsələn, İngiltərədə müsabiqə keçirildi. Xocalı haqqında əsərlər müsabiqəsində. Orada da mən Xocalıya payamam üçüncü yeri tutdu. O da uşaq üçün idi də. Hə, uşaq yeni etmələr üçün, uşaqlar üçün... Qarabağ həqiqətlərinə Xocalı haqqında payamadı. Bundan başqa da burada, məsələn, bir çox müsabiqələrin 2015-ci ildə Mədəniyyət Nazirliyi ilə Azam Film Mənim İdeyam Var adlı bir müsabiqə elan elədilər. Bu müsabiqə nəyə görə elan olunmuşdu? Sujetli seriya şəklində əsər istəyirdilər cizgi filmi çəkməyə. Mənim 23 seriyadan ibarət Qaz Balası Qaqa əsərim orada birinci yeri tutdu. Orada cəmi bir yer var idi və onu da Qaz Balası Qaqa tutdu. Bundan başqa, məsələn, səndən olan mahnım bir yerdə qalib gəldi, günəş mahnısı qalib gəldi. Çox müsabiqələrin qalib olun. Bu yaxınlarda Mədəniyyət Nazirliyinin keçirdiyi vətənpərvərlik müsabiqəsində mənim ölərəm dərdindən onu bil Şuşa haqqında, Şuşanın Şuşaqlığında mübarizə edənlər haqqında hekayəm qalib oldu. Həm mahnıdan götürülüb, fadmanısından götürülüb söz. Hə, xanşız ki, mahnısından. Nə gözəl ad da qoyulur olsun. Sonra bundan qabaqki müsabiqədə Ədibin Evi müsabiqəsində mənim Kəpənək Ömrü hekayəm birinci ikinci yeri tutdu. Orada birinci yer ümumiyyətlə verilmədi, ikinci yeri tutdu. Çox gözəl. Yəni bu... Qədim Bakıya Səyahət kitabım Qızıl Kəlmə mükafatına layiq görüldü Mədəniyyət Nazirliyinin. Yəni uğurlar çoxdur. Bayaqdan sayıram barmaqlarım qutardı. Uşaqlarımız... Ona görə mən də qutardım. Uşaqlarımız öz yazıçılarımızdan mütləq oxumalıdırlar. Çünki orada bizim adət-ənilərimiz, Azərbaycanlı psixologiyası və s. çox şeylər var. Amma eyni zamanda da mütləq şəkildə dünya ədəbiyyatından xəbərdar olmalıdırlar. Düzdür. Bəs bu işlə əlaqələr, yəni tərcümə falan, bax belə... Özüm bizi səndə mələm, mən çox tərcümə kitabları hazırlamışam. Bizim nəşriyyatımızda, təhsil nəşriyyatında çap olunubdur. Onların hamısı da uşaq mövzusundadır. Hamısı uşaqlar üçün. Toplular, dört böyük toplumuz. Sən də bütün həyatı uşaqlara əsər etsin. Amma ki, məsələn, çalışmışam ki, yeni əsərlər verim. Xarici yazarların, yeni yazarlarını əsərlər. Məsələn, mən Sven Nordqvistin Petson və Findusun əhvalatları 8 povestdən ibarətdir. Mən 11 povestini tərcümə edib Nağla Bax Nağla kitabında vermişim. Ümumiyyətlə, uşaqlar hansı mövzuda kitabları oxumağı sevirlər? Bax, məsələn, bir ara uşaqlar çox sevirdi fantastik əsərləri. Amma indi bütün dünyada sorğu aparılıb, uşaqlar realist əsərləri sevirlər. Bugün haqqında, bilirsiniz, ailələr...
indi çox yarım ailələr var, yarım çıx ailələr var. Uşaqlar o bütün ailə obrazını özlərində bərpa etmək üçün, bütün ailə həyatını, obrazını yaşamaq üçün, içlərindən keçirmək üçün, məsələn, ata, ana, qardaş, bacı, nənə, baba haqqında olan əsərləri daha çox, yəni real həyat hadisələri hansı əsərdəki təsvir olunub, o əsərləri uşaqlar daha çox sevirlər, daha həvəslə oxuyurlar. Yəni bu mənim sözüm deyil, bu sorğular keçirilir bütün dünya üzrə. Yəni bugün uşaq nə istəyir? Bugün uşaq fantastikanı, məsələn, nə vaxtsa Harry Potter düzü çox sevilən oldu, çox satılan oldu. Amma belə qərara, belə sorğulardan belə nəticə çıxarılıb ki, Harry Potter bugün yazılsaydı, o böyük uğuru bəlkə də əldə eləyə bilməzdi. Bugün real həyat hadisələri. Mən düşünürəm ki, bəlkə də Melissa ona görə sevilir uşaqlar tərəfindən. Düzdür, hələ uşaqlar onu oxumayıblar kitab halında, amma o qədər onu jurnallar paylaşıb. O Melissa, qədər... mən də artıq oxumaq istəyirəm. Melissa, mütləq oxu, mütləq mənə xoşuna gələcək. Sən hansı mövzuda xoşlayırsan kitab oxumağı? Məvələ susdur nəsə. Mən bayaq sizcə gedir. Çox. Onu çox istəyirəm. Mən maraqlıdır ki, o zamanın uşaqlarının əyləncəsi ilə bu zamanın uşaqların əyləncələri arasında fərq. Məsələn, mən hər qonağımıza sual verirəm, amma hərəsinə bir cür sual verirəm. Məsələn, deyirəm ki, o zamanki uşaqlarla indiki uşaqların pis, yaxşı cəhətləri, oxşar və yaxud da fərqli cəhətləri mənə əyləncə maraqlandırır. Necə idi əyləncələri sizin və indiki uşaqların əyləncələri? Baxın, mən deyim, indiki uşaq daha hərəkətlidir. Bəli. Aktiv. Daha cəhddir, aktivdir. Daha çox bilir. Hazır cavabdır. Daha çox. Məsələn, mənim mən öz evimdəki uşaqlardan götürürəm. Biri Amerikadadır, Safiya. Baxıram ki, 3 yaşı var, dünyanın altında, üstündə bilir. Hər şey haqqında məlumatı var. İkisi də burada var. Baxıram ki, və onlar hərəkəti sevirlər. Məhz hərəkəti. Bu kitabı elə ona görə yəqin götürmüşəm əlimdə. Bax, balaca əlifbadır. Bunun içində 32 hekayə var. Hər hərfə bir hekayə, şeir, yanıltma, çox. Bax, balaca əlifba. Nə gözəl. Mən nəvəm İrka balaca olanda, mən buradan ona... Nəvəm İrka. Oy, çox gözəldir. İçi də çox gözəldir. Mən orada... Hə, vəlvələ. Bəs dedim, axı bizim evdə də vəlvələlər var. Bax, o vəlvələlərdən danışıram. Mən bu kitabdan ona hekayələr oxuyurdum. Satışda var. Satışda var. Alacağım özünü. İnşallah. Sevinç, bizim bir oyunumuz var, Qırmızı Torba. Amma biz bugün onu... Düşünürəm ki, keçirtməyə, onun əvəzinə bizim üçün bu kitabdan bir şey oxuyun. Çünki valideynlər bilməlidirlər, nənələr, babalar təbii ki bilirlər, uşaqlar. Mənim atam, mən balaca onda atam mənim üçün bir nağıl danışırdı. Prost onu uzatmışdı, günlərini hissə-hissə danışırdı. Mən onu indiyə kimi unudam, mənim atam mənim üçün nağıl danışırdı. Mənim də həyatımda elə bir nağıl var, mənim də anam danışırdı, turş konfetin nağılı. Turş konfetin nağılı. Bax, təsəvvür edeyim, bizim bütün qohum əqrabanın uşaqları o nağılı xatırlayır və anam o nağılı elə rola girib danışırdı, ağlayırdı, gülürdü, sevinirdi, qorxurdu, bütün hissini, üzrü turşudurdu, bütün hissi həyəcanı ilə, obrazla. Yaşadırdı da, yaşadırdı o nağılı. Və o turş konfetin nağılı mənim heç vaxt yadımdan çıxmaz, çünki... Ona görə sevinç nənə, bizim üçün bir dənə dənə soxsun. Bax, mən sizə turş konfet, yox, şirin konfetlərin nağılını oxuyacam və uşaqlara bu nağıl bölüşməyi öyrədir. Bölüşmək çox gözəl şeydir həyatda. Çox, əlbəttə ki. Bax, Findusu da ona görə... Eşidirsən? Findus nağılını da ona görə sevir. Bölüşürsən, heç görmədim mənə nəsə bölüşəsən sən. Şokim okinamsın özü yiyirsin. Bundan sonra bölüşəcək. Oxsun, qulaq atsın. Novruz noğulları. Nənə noğul almışdı. Nərgiz ciblərinə noğul yığıb həyətə qaçdı. Uşaqlarla oynaya-oynaya tez-tez ağzına noğul qoyurdu. Bax, bu ağ, bu qırmızı, bu da sarı noğul. Sonra cibinə baxıb sayırdı. 5 dənə ağ noğulum var, 7 dənə sarı noğulum, 10 dənə qırmızı, 3 dənə narıncı. Sonra rəfiqələri bir-bir evə getdirər. Nərgiz həyətdə tək qaldı. Sarı noğul yedi, darıxdı. Ağ noğul yedi, darıxdı. Narınca noğul yedi, yenə də darıxdı. Evə qayıtdı. Nənəsi bayram süfrəsi düzəldirdi. Nərgizi görüb soruşdu. Nə tez gəldin? Tək qalıb darıxdım. Bəs qızlar hara getdi? Evlərinə. Nənə Nərgizə baxdı. Sonra astaca soruşdu.
Noğul Nazlının xoşuna gəldi. Mən Nazlıya noğul vermədim axı. Bəs Nigara necə? Nigara da vermədim. Nənə Nərgizin həyətdə niyə tək qaldığını anladı. Onun yanağından öpüb yavaşca dedi. Yadında saxla. Nəyi isə bölüşəndə o daha dadlı olur. Sən rəfiqələrinlə bölüşsəydin, noğulların daha şirin olardı. Həyətdə də tək qalmazdın. Belə öyrədici, tərbiyəvi. Ağlamağım gəldi. Sən uşaq olmaq istədin. Sən yaman kövrək olmuşsan son vaxtda. Yox, bugün nəsə, bugün çox belə sakit. Bugün sakit əminə. Nağıla qulaq asırda yerim. Çünki bilir ki, nağılçı gəlib yanımıza, yazıcı gəlib yanımıza. Baxıram, hamı ilə dava eləyir verilişlərdə. Bu məndən çox belə şirin. Yox, hamı dava eləmək olur. Gidən gidərsiniz, orada gəl Vəlvələ yazarsınız. Yox, yazmaram. Vəlvələ, görürsən, sənin davalarından xəbəri var ha artıq bizim. Hətta qonaqlarımız, tamaşaçılarımız bir yana. Yox, küsmə. Küsmə. Çalışıram ki, Vəlvələyə də nələrsə öyrədim, başa salım. Mən də onun üçün nağıl yazacam. Doğrudan. Vəlvələ nağılın. Görə, Vəlvələ, şeir yazan var, şəkrivi çəkən var, nağıl yazan var. Qardaş, nə istəyirsən? Mahnı yazan yoxdur, mahnı. Ay, Vəlvələ, mahnı. Hazır deyil ki. Necə hazırdır? Hələ studiyaya getməmişik. Mən küsdüm. Sevinç. Gəldik sonra. Nağıl kimi bir gün keçirtdi. Çox maraqlı söhbətlər elədin. Vəlvələ də oradan nələrsə öyrəndi. Çox öyrəndim. İzləyicilərimiz də böyülər. Böyük izləyicilərimiz uşaqlarına Sevinç xanımı bir daha onun kitablarını alıb tanış eləsinlər. Uşaqlarımız əgər baxdısa, baxırlarsa, təbii ki, biləcəklər ki, Azərbaycanın belə gözəl uşaq yazısı var. Hanım, çox sağ olun ki, bizim dəvətimizi qəbul edib gəldiniz. Sağ ol, Vəlvələ. Gəlməyə bilərdim. Haçan da gözləyirdim ki, mənə dəvət edəyəsiniz. Siz bilirsiniz, əgər bax, bizim tamaşaçılarımız da siz də, əgər bizim verilişlərimizə baxmaq istəyirsinizsə, onda Zəmanə Uşağı verilişini mütləq izləyin. Məryəm Əlbəlinin YouTube kanalı. Üzdür, Məryəm xanım. Bəli, çox sağ ol. Təşəkkür edirəm ki, yad edirsən. Və bizim Instagram səhifəmiz var, ha. Aha, baxıram ona. Zəmanə Uşağı yazırsınız, Instagram səhifəmiz. Follow atın, yaxşı? Yaxşı, yaxşı. Like-lar gəlsin, çox olsun, çox olsun. İndi isə Gül Bazarı. Topdan və Pərakəndə Satış Mərkəzindən sizə bir gülləri, sənə bir gülləri təqdim eləmək istəyirəm. Bizim dostlarımızdır. Çox sağ olsunlar ki, bizim qonaqlarımızı belə gözəl güllərlə hədiyələndirirlər. Sevinç xanım, bilirsiniz də, işimiz güldü. İşimiz güldü. Bakıların şarları belədir. İşimiz güldü. Qəşəngdir işlərim. Bax, beləcə, növbəti verilişimizin də sonuna gəlib çatdıq. Əzizlərim, çalışırıq ki, hər zaman sizi Azərbaycanımızın maraqlı, istedadlı, bacarıqlı insanları ilə, uşaqları ilə, böyükləri ilə, sənət adamları ilə tanış edək. Bizə baxmağı unutmayın. Gəlin. Əziz dostlar, nağla qulaq asınız, indi səhv gedin, yatın. Gəlin, sağ olun, aşağı. Sağ olun.